Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Cəbrayıl rayonunda Dövlət Sərhəd Xidmətinin hərbi hissəsinin açılışında iştirak ediblər. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, hərbi hissə açılışı hazırdır. Dövlət Sərhəd Xidmətinin hərbi arsenalı müasir silahlarla daha da zənginləşdirilir və silahlanmaya yeni pilotsuz uçuş aparatları da daxil edilir. Burada 3 dəqiqə ərzində gördüyünüz kimi tor sistemi yadımdadır. Garajın içində. Elədir ki var cənab prezident. Yeni hərbi hissədə xidməti yüksək səviyyədə aparmaq üçün bütün şərait var. 44 günlük vətən müharibəsi zamanı Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad etməklə, eyni zamanda dövlət sərhədinin bərpası kimi çox mühüm bir missiyanı icra etdi. Silahlı qüvvələrimizin tərkib hissəsi kimi Dövlət Sərhəd Xidmətinin şəxsi heyət də yüksək peşəkarlıqla düşmənə sarsıdıcı zərbələr endirdi və onu torpaqlarımızdan qovdu. Ermənilərin işğalçılıq siyasəti nəticəsində dağıdılmış kəndlərimizin ən müasir texnologiyalara əsaslanan quruculuq konsepsiyası əsasında bərpasına başlanılıb. Dövlət başçısı və birinci xanıma məlumat verildi ki, birinci ağıllı kənd pilot layihəsi Zəngilanın birinci, ikinci, üçüncü ağıllı kəndlərini əhatə edir. Layihənin icrası əsasən 5 komponent üzrə aparılacaq. Onlar yaşayış, istehsal, sosial xidmətlər, ağıllı kənd təsərrüfatı və alternativ enerji sahələridir. Bu, deməli, Huawei'nin sizə təqdim olunacaq ağıllı dirəklərdir kənddə. 4 dənə belə böyüyü, qalan da bir 50 yaxında kiçikləri qurulacaq. Həm internetdir, həm işıqdır. Daha sonra Prezident İlham Əliyev Zəngilanın 1-ci, 2-ci, 3-cü ağalı kəndlərinə əhatə edən 1-ci ağıllı kənd layihəsinin təməlini qoydu. Bu ərazidə isə Zəngilan Beynəlxalq Havalimanı inşa olunacaq. Sonra Prezident İlham Əliyev Zəngilan-Horadiz avtomobil yolunun təməlini qoyub. İşğaldan azad olunmuş ərazilərdə dövlət başçısının tapşırığı ilə artıq bir neçə yol layihəsinin icrasına başlanılıb və uğurla davam etdirilir. Bu layihələr işğaldan azad edilmiş rayon və kəndlərin sosial-iqtisadi inkişafında çox mühüm rol oynayacaq. Bu baxımdan Zəngilan-Horadiz avtomobil yolu da strateji əhəmiyyəti ilə seçilir. Yolun ümumi uzunluğu 124 kilometrdir və 6 zolaqdan ibarət olacaq. Sonra Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Heydər Əliyev fondu tərəfindən bərpa olunacaq Zəngilan məscidinə gəliblər. Dövlət başçısı İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva xatirə daşını məscidin divarına hördülər. Bərpa ediləcək, mənfur düşmən tərəfindən bu məscid dağıdılmışdır.